Halbuki işte. Böyük insan, böyük şəxsiyyət. Cana dert var onun. Xatirə gecəsidir, anında rəsimdir. Mən hamınıza dəvətimizi qəbul edərək və yaxud da bu məclisin sorağını işlərək burada təşrif gətirənlərə öz adından, ailəsi adından minnətdarlığımı bildirirəm. Belə bir məclisdə Cəlal bəyim də sonra əlbəttə tanışmaq çox ağırdır. Eyni də keçən il elə bu yerdə Cəlal bəyim 80 illik yubileyi dövlət tərəfindən planlaşdırılıb. Tədbirlərə start edildikdən sonra tədbirə qədərki mərhələdə çox hörmətli Dünya Azərbaycanlılarının həmrəyliyinə dəstək İctimai Birliyinin prezidenti Gözəl Ziyalınız Tohri Məlim Əlizadanın təşəbbüsü ilə burada tədbir keçirildi. Cənab Əkbarovla görüş, yəni hələ yubiley tədbiri baş tutmamışdı və bu salonda indi onların bəziləri iştirak edir, görürəm, simalarda görürəm ki, onlar da keçən il bu məclisdə iştirak eləmişdir. İndi tarih ilə gətirildi ki, bəşəriyyətdə üz verən böyük bəla həmin tədbiri faktiki keçirməyə imkan vermədi. Amma dövlət başçısı həmin tədbirin keçirməsi ilə bağlı vahvi tapşırıqlar verdi. Ölkənin birinci xanımı, UNESCO-nun və ISESCO-nun xoş məramlı səfiri Mehriba xanım həmin tədbirlərə qədər bütün göstərişini verib və həmin tədbirlərin keçirməsi ilə əlaqədar özünün də müvafiq tövsələrini vermişdi. Tarihə də gətirdi ki, Canan-ı Məlim burada şəxsən iştirak etdi, elə bil ki, sizlərin qabağında son sənət hesabında verdi. Bugün onun haqqında keçmiş zamanda danışma ağırdı. Amma vaxtla barışmalıyıq. Mən bugün bu tədbirin təşkilatçısını sizə təqdim edirəm. Əslində, onun bu təqdimata ehtiyacı yoxdur. Amma elmə, incə sənətə, muğam sənətinə, ziyalılara verdiyi dəyərə görə təbii ki, özümün minnətdarlığımı bildirmək şərti ilə mən çox hörmətli Tofiq Məlim Əlizadanı sizə təqdim edirəm və bu məclisin aparılması ilə əlaqədar rəhbərliyi ona həval edirəm. Tofiq Məlim, buyurun.